Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev inzibati xətalar və ailə məcəlləsinə dəyişiklikləri təsdiqləyib. Bu dəyişikliklərdən sonra qohum evlilikləri nikahın bağlanmasına mani olan hallar artırılıb və yetkinliyin yaşına çatmayanların kəbinini kəsənlərin cərməsi çoxaldılıb. Belə ki, ailə məcəlləsinə dəyişikliklərdə nikahın bağlanmasına mani olan halların sırasına qardaşların və bacıların ümumi bioloji baba və nənəsi olan uşaqları, bioloji qohumluğu olan əmi və qardaş qızı, həmçinin bibi və qardaş oğlu daxil edilib. İnzibati xətalar məcəlləsində dəyişikliklərə görə isə yetkinlik yaşına çatmayan şəxs barəsində dini kəbin kəsməyə görə fiziki şəxslər 1000 manat məbləğində cərimə olunacaq. Məcəllənin 189.1-ci maddəsində nəzərdə tutulmuş xətanın inzibati tənbih almış şəxs tərəfindən inzibati tənbih vermə haqqında qərar qüvvəyə mindiyi gündən 1 il ərzində təkrar törədilməsinə görə fiziki şəxslər 2000 manat məbləğində cərimə olunacaq və ya pozuntunu törədənin şəxsiyyəti nəzərə alınmaqla 15 gündən 1 ayadək müddətdə inzibati həbs tətbiq olunacaq. Qeyd edək ki, 16 yaşına çatmayan şəxsin valideynləri erkən evliliyinin təşkil edilməsinə görə 2000 manatdan 3000 manatədək miqdarda cərimə və ya 2 ilədək müddətdə azadlıqdan məhrum etmə ilə cəzalandırılır. Yetkinlik yaşına çatmayanların toy və nişan mərasimlərini keçirənlər isə 13000 manatədək cərimələnəcək. Qanun 2025-ci il iyulun 1-dən qüvvəyə minəcək.